2019-cu il aprelin 19-da Daxili İşlər Nazirliyi və Baş Prokurorluq Sabunçu rayonunda törədilmiş ağır cinayətlə əlaqədar birgə məlumat yayıb. Bildirilib ki, istintaq əməliyyat tədbirləri nəticəsində 3 il əvvəl Xırdalan şəhərində yaşayan Əli Rəsulov Pirşağı qəsəbəsindəki bağlar masivində tanışı Fuad Mustafayev tərəfindən qətlə yetirilib və meydi hissələrə bölünməklə həmin ərazidə bastırılıb. Bundan sonra mərhuma məxsus daşınmaz əmlak saxta sənədlər əsasında dələduzluq yolu ilə satılıb. Fuad Mustafayev iş üzrə təqsirləndirilən şəxs qismində cinayət məsuliyyətinə cəlb edilib. (Gülüyor) 2019-cu il martın 5-də Xırdalan şəhər sakini Tamara Rəsulova Abşeron rayon prokurorluğuna ərizə ilə müraciət edərək oğlu Əli Rəsulovun 2016-cı ildə itkin düşməsini göstərib. Qadın bildirib ki, oğlu üçün quşçuluq masivində fərdi ev alsa da, sonradan əmlakı ələ keçirməkdən ötürü Fuad adlı şəxs əlini öldürüb və evi ucuz qiymətə satıb. Araşdırma zamanı Əli Rəsulovun qəsdən öldürülməsinə, eləcə də ona məxsus əmlakın dələduzluq yolu ilə ələ keçirilməsinə ehtimal etməyə kifayət qədər əsaslı şübhələr olduğundan Abşeron rayon prokurorluğunda cinayət işi başlanılıb. Daxili İşlər Nazirliyi Baş Əməliyyat və Statistik İnformasiya İdarəsindən alınmış məktuba əsasən Əli Rəsulov 2016-cı il yanvarın 1-dən dövlət sərhədini keçməyib. Bakı şəhər sakini 1986-cı il təvəllüdlü Fuad Mustafayevin dələduzluq əməlinə görə 2018-ci ildən həbsdə olması aydınlaşdırılıb. Aprel ayında 16 saylı cəza çəkmə müəssisəsində Fuad Mustafayev verdiyi izahatda Sabunçu rayonunun Pirşağı qəsəbəsində Əli Rəsulovun narkotik vasitə qəbulundan öldüyünü və özünün tutulacağından qorxduğu üçün onu bastırdığını göstərib. Növbəti dəfə prokurorluqda dindirilərkən Mustafayev ilk dəfə özünü müdafiə etmək üçün yalan danışdığını, əslində aralarında yaranan mübahisə zamanı tanışını bıçaq zərbələri ilə öldürdüyünü və meydi hissələrə böldüyünü bildirir. Təqsirləndirilən şəxsin iştirakı ilə göstərilən əraziyə baxış keçirilir və Əli Rəsulovun meydinin qalıqları bastırıldığı yerdən ekskumasiya olunaraq məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinə göndərilir. Əvvəl qeyd edirsiniz ki, həmin hadisə vaxtı burada əvvəl yaşayış şey yox idi. Mən doğrudan paketləri gətirəndim, bir qoydum da, bir paket. Üstünə, səhv eləməmsə, araba ilə gətirdim. Üstündə də 30 at səhərdim ki, görüb eləyən olsa zibil atıram. Orada uca düşürüm. Qaratdı. O vaxtı hasar yox idi. Hasar yox idi. Siz mən o tərəfdən gətirmisiniz? Həmən o tərəfdən gətirmişəm, burada arabanı burada saxlamışam. Buradan şey eləmişəm, bu iki zaborun arasına. Bunlar var idi də? Bəli, bu da vardı, o da vardı. Bu hörülmüş hissə var idi? Var idi. İki zaborun, iki hasarın arasına 3-4 dəfə gəlməklə gəlib atmışam. Nə qədər dərinlikdir? Vallahi yalan deyirəm. 3 daş, 4 daş, 5 daş, bəlkə aşağıdır. Bu torpaqda siz tökmüsünüz. Bu aşağıda orada tutulan qara var. Burada ki nəsə var? Yox. Yalanımız çıxmır tam. Yox, çıxmır. Hal-hazırda qazıntılar nəticəsində meyit tapılmışdır, meyit hissələri. Fuad, buyurun Mustafa. Bəli, təsdiq edirəm ki, həmən mən göstərdiyim yerdən aparılan qazıntılar nəticəsində tapılan meyit hissələri həqiqətən də Rəsulov Əli Fəridin oğluna xüsusilə. Göstərin hansı hissələri bölmüşsünüz? Hansı şəkildə və ardıcılığı? Deməli, bıçaqla eləyə bilmədiyini bilməyəndən sonra birinci başını ayırdım, sonra bu bədəninin bu hissəsindən ayırdım,
Sonra ayak sümüklerini ayırdım. Neyle mi? Baltayla ayırdım. Bir de ayağının alt sesini buradan da ayırdım. Baltanı da ya alıp kiraya kaldığım evden ya da ki onun komşularında hiç ona mahsus olamıyor. Giyim eşyalarıyla bağlı Resulullah'a elinin giyim eşyalarını eyni misiniz? Giyim eşyalarını yandırmıştım. Ve siz parçalayanda şey bölümde üzerinde her hansı bir giyim eşyası yok. Yok. Üzerinde giyim eşyası yok. Salafanı da açmıştım, salafanı da. Fuad Mustafayev Binəqədi, Suraxanı, Nizami və Səbail rayon məhkəmələrinin 2006-cı, 2009-cu və 2018-ci il tarixli hökmləri ilə Cinayət Məcəlləsinin 177-ci, oğurluq, 178-ci, dələduzluq və 320-ci rəsmi sənədləri saxtalaşdırma maddələri ilə müxtəlif müddətli cəzalara məhkum olunub. Məhkəmə tibbi kriminalistik tədqiqatın nəticələrinə əsasən təqdim olunmuş sümüklər bir insan skeletinə məxsusdur. Onların mənsub olduğu şəxs kişi cinsli olub, yaşı təxminən 50-55-ə, boyu 170-179 cm-ə uyğun gəlir. Hər iki but sümüklərinin aşağı 1/3 hissəsində sınıqlar aşkar edilir. Müşahidə edilən zədələr iti kənara malik alətin təsirindən törənib. Məhkəmə genetik ekspertizasının rəyindən görünüb ki, tədqiqata təqdim edilmiş diş nümunələri 99% ehtimalla Tamara Rəsulovanın bioloji övladına məxsusdur. İstintaqla müəyyən edilib ki, 2016-cı ilin yanvar ayında Fuad Mustafayev bacısı ilə qonşuluqda Xırdalan şəhəri, quşçuluq yaşayış masivi Xəlil Rıza küçəsi Dalan 4 ev 2-də yaşayan 1965-ci il təvəllüdlü Əli Rəsulovla tanış olub. Onun subay olduğunu, anası ilə bacısının onunla əlaqə saxlamadıqlarını və narkotik vasitə istifadəçisi olduğunu bilib. Onu tamah, yəni mülkiyyətindəki evini ələ keçirmək məqsədi ilə öldürmək qərarına gəlir. 2016-cı ilin sentyabr ayında Əli Rəsulovu istirahat etməyə adı ilə Ceyran İsrailovadan şifahi razılaşma əsasında icarəyə götürdüyü Sabunçu rayonunun Pirşağı qəsəbəsində yerləşən 299 nömrəli bağ evinə dəvət edib. Əlinin narkotik vasitə qəbul etdiyini və planlaşdırdığı cinayəti başa çatdırmaq üçün əlverişli şərait yarandığını görüb, istintaq zamanı əldə edilməsi mümkün olmayan bıçaqla ardıcıl zərbələr vuraraq onu qəsdən öldürüb. Daha sonra Rəsulova məxsus evin açarını götürüb, meydi salafan torbaya bükərək evin həyətində sanitar qovşağın yanında bastırıb. Bir neçə gündən sonra bağ evini təhvil verməli olduğundan meydin digər şəxslər tərəfindən aşkar olunacağını düşünüb və törətdiyi cinayəti gizlətməkdən ötürü cəsədi bastırdığı yerdən çıxardıb. Gizli şəkildə həyətdən aparmaq üçün bıçaq və baltadan istifadə etməklə başı bədəndən ayırıb. Hər iki bazu, but və baldır sümüklərini hissələrə bölməklə torbalara doldurub. Onları yaxınlıqda hasara alınmış boş sahədə torpağa bastırıb. Bundan sonra mərhuma məxsus 80 manat pulu, qızıldan olan protez dişləri, ümumi dəyəri 3330 manat təşkil edən əmlakını müxtəlif alqı-satqı elan saytlarında yerləşdirməklə ayrı-ayrı vətəndaşlara satıb pul əldə edib. Bundan başqa, mərhumun daşınmaz əmlakını özünə məxsus kimi təqdim edib, evi alqı-satqı elan saytlarında yerləşdirib və adını qəsdən vüqar kimi göstərib. Müştəri Tural Mirzəliyevlə görüşüb, evin 23 min manatı satılmasına dair razılıq əldə edib. 2018-ci il oktyabrın 11-də vəfat etmiş anası Firəngiz Mustafayevaya Əli Rəsulovu öldürüb bastırması, cinayətin izlərinin itirilməsi üçün sonuncunun evini satmalı olduğu barədə məlumat verir. Ev dövlət reyestrində qeydiyyatdan keçməməsi səbəbindən anası ilə Tural Mirzəliyevin arvadı Təbəssüm Zamanova arasında 43 saylı notariat kontorunda 8 oktyabr 2016-cı il tarixdə 23 min manat məbləğində müqaviləni bağlaması ilə faktiki olaraq alqı-satqının rəsmiləşdirilməsinə nail olur. İş üzrə dindirilmiş Fuad Mustafayev bildirib ki, 2016-cı ildə bacısı Vüsalənin Xırdalan şəhərində yerləşən evində qonaq olarkən
Əli adlı qonşusu ilə tanış olub. Əli narkotik vasitələrdən istifadə edib. Sentyabr ayında mərhum anası Firəngiz Mustafayeva ilə birlikdə Pirşağı qəsəbəsi Bağlar massivində bağ evini icarəyə götürüblər. Bu evi kirayə götürmüşdüm. Nə vaxt? 2016-nın sentyabr ayıdır. Gəldim, anam xəstə idi. Arada ayda bir gün, 3 gün, 5 gün gəlib qalıb bütün cərməyə çıxıb. Əli ilə həmin bağ evinə istirahət etməyə getməyi qərarlaşdırıblar. Bağa getməmişdən əvvəl Əli 100 manata 1,5 gram tiryək alıb və evdə onu qəbul edib. Saat 17 radələrində Pirşağıya çatıblar. Tanışı ikinci dəfə narkotikdən istifadə edib. Söhbət zamanı Əlidən yaşadığı Afət adlı qadının ondan niyə ayrıldığını soruşanda o qəzəblənib və bunun üstündə mübahisələri yaranıb. Əli 2009-cu ildə cəza çəkmə müəssisəsində onun kiminsə üzünə durmasın dediyi də ondan sözlərinə aydınlıq gətirməsini tələb edib. Tanışı sakitləşməyib, sifətinə yumruqla zərbə vurub. Əti doğramaq üçün götürdüyü bıçaqla sol tərəfdən onun döş qəfəsinə 2 zərbə indirib. Əli arxaya 1-2 addım atıb yerə oturub. Onu uzadıb, əski parçası ilə yarasını sıxıb. 4-5 dəqiqədən sonra tanışı ölüb. Yoxşu, mən Əliyə dedim ki, belə bir şey ol. Qıfaydıran tep götürmüşsün, dedi, gedək dincəliydi, havalar nə qədər yaxşıdır, seni səhəbdirlərə. Şimdə onun notebook vermişdi mənə satmağa. O notebookun 200 manatı satmalıydım, onun pulunu götürdüm, verdim o 120 manatı, 20 manatı taksi pul olmanı, 100 manatı getdi, gedən aldı. Gəldim, oturduq sonra taksiyə gəldi, evdə də vırdı bir dəfə, vırdı, gəldi. Əli. Əli. Orada yıxıldı. Yıxıldı. Gördüm nəbzini yoxladım, nəbzini gördüm, sakit görürüm nəbzini. Üstündən bir az da keçdi, 5-3 dəqiqə xırıldısı da yandı. Nəbzini yoxladım, gördüm nəbzini gəlir. Həmin ərəfələrdə oğurluq etdiyi və axtarışda olduğu üçün polisə və təcili tibbi yardıma müraciət edə bilməyib. Meyidi evlərinə aparmasını düşünüb. Amma çəkisi ağır, həm də qonşuluqda daimi yaşayış olduğu üçün cəsədi həyətdən çıxarmaq mümkün olmayıb. Yararlı yer sanitar qovşağının yanındakı torpaq sahəsi olur. Cəsədi orada bastırıb, çıxardığı kolları yerinə əkib, əlinin paltarlarını mangalda yandırıb. Neynəm, oğurluğa görə də axtarışdayım. Qorxudum, bilmirəm, dəqiq axtarışdaydım, ama oğurluq eləmişdim, elə qorxudum. Onu burada qoymaq olmaz, apara bilmərəm evlərinə. Bir dənə yeganə variant oldu, zəng eləyənməzdim, axtarışa görə oldu. Bura bir dənə bura, torpaqdır. Kollar balacaydı, kolları çıxartdım, qoydum buralara. Səfənimsə ikincini de çıxartmışdım. Buranın qazdırın, hələ qazmamışdan qabaq getdim Pirşağıya, stroy materialdan şey aldım. Parnik üçün kulyonka. Ki, iyi gəlməsin, çünki bizimkilər evi təzə götürüblər, gəlib 2-3 gün qalacaqlar, havalar yaxşı. Kulyonku yetirdim, buranı qazdım, düşdüm. Sonun dolu düşdü, yoxsa elə əşyalar ilə? Yox, elə paltarla. Paltarla. Çox dərin deyil, heç uzaq başı olar, 60. Yerdə, yer səviyyəsində. Təxminən bu qədər. Artıq torpağa rapaqdılar. Artıq torpağı da çıxartdım da. Uzunluğu nəyə qazmışdır? İnsan boyu. Kim göstərə bilərsiniz? Təxminən artıq da bu. Səhv eləməmsə, bir ikincini də çıxartmışdım, əyətdim. Yəni, qatlanmamış vəziyyət deyil. Hansı lapatka ilə qazdınız? Lapatka səhvləməmsə elə bu deyil. Çox şüman ki, yəni, tam dəqiq xatır verməyəm, lapatka rahat yox şey, amma çox şüman ki, budur. Cibindən evinin açarını götürüb, Xırdalan şəhərinə yollanıb. Onun geyim və digər əşyalarını yığıb hissə-hissə zibilə atıb. Bunu etməkdə məqsədi soruşan olsa, onun artıq burada yaşamadığını və evi satıb köçdüyünü demək olur. Sonra evdə olan mebelləri və digər əşyaları internetdə satışa çıxarıb ucuz qiymətə satmağa başlayıb. Xırdalanı getdim, oturdum evlərinə. Kimlərlə?
bu hemen elinde. Açar üstündeydi, açarı götürmüş. Üstünde başka bir şey yok. Bir de açar. O 200 manatdan da 80 manat kalmıştı, o evde koymuştu, onu götürmedi ki xərc deyirdi. Bu sonra kalacağım. Neyim, neyinəmiyim o. Birinci xalı denikdən paltar yana satdım ki, pul lazımdır. Dedim, fikirləşdim ki, bunun başı gelirdi, gəlib görəcəklər ki, bu qapı bağlıdır. Bir dəfə, iki dəfə gələrlər, bu axır şübhələnərlər. Bilərlər ki, nəsə olur, bu itir. Dedim, bu ancaq bu heç olunca gələndə elə fikirləşdimlər ki, bu evi satıb keçirdi, köçüb, geri parası. Birinci şey elədim, bu mebelin interneti kimsə alırdı, yoxsa mən qoydum. Seriz internet tapdım, klient geldi, hamısını birden götürdü, apadım. Anası gelin bağa getmeye hazırlaştıklarını öğrenir ve elini dəfn etdiyidən iki gün sonra oraya gidip, heyetten heç bir qoxu gelmediğine ve her şeyin sakit olduğuna emin olur. Bir haftadan sonra anası onu qırağa çekip, ayak yolunun yanından pis qoxu geldiğini ve torpaq örtüyünün şişib qalxdığını deyib. Ama gel getirmiştim, üstünden bir hafta zaten kesmişti, 10 gün kesmişti. Geldim, yani bu buralar ot değildi, yani bu temiz ancak torpağı ve şey, kollar idi. Yani bu otlar yoktu hiçbir. Bu, mama gel bir defa da gelmişti buraya, ben bir gün mama dedi ki, bes oradan iyi gel, özde torpağı şişir. Ben de dedim ki, tuvaletin ambarı oradan keçir. Pardon, tuvalet. Bu, bura tuvalet. Bizim tuvaletin ambarı oradan keçir. Yəqin ki, ufaklayıb, ona göre torpağı da şişib, iyi de ona göre yiyin. Ne kadar şişmişdi yerden? Orduysa bir 15 santim dertmeyden kalkmışdı. Mərhum Əli Rəsulovu burada dertmeləməniz barədə ananıza haber vermişdi. Dedi, razı olmadı. Dedim, razı olmayacaksan mən tutulacak. Ahir bir tər razı sala dedim. Həmin vaxta da ananıza bildirmişdi. Hə, həmin vaxta anamı bildirmişdi. Ama anam ölen gününe kadar da elə bildi ki, fırdadır yani. Bilmedi, çıxanmışam. Başka müştəri geldi, axır 23 bin manatda razılaşdı. 23 bin manatda razılaşdı olan ilə. O da hemen qiymətləndirməni istedi. Geldim, belediyyə dedim, bəs qiymətləndirmə çıxartmaq istəyirəm. Dedi ki, hələli müvəqqəti dayandırılıb qiymətləndirməni çıxartmalı. Nəsə, alma dedim. Sonra bir başka vaxt, bir iki gün sonra geldim orada. Dedim ki, bəs qiymətləndirmə, o başka adam idi, hemen adam değildi. Dedim, bəs mən ev alırıq burada, mən o kağızdan çıxarılacaq, sadəcə mənə eskizimdir. 2017-ci ildə bağ evini təhvil vermək vaxtı gəldiyinə görə, axşam saatlarında oraya gedir, meydi çıxarıb hissələrə bölmək və başqa yerə atmaq qərarına gəlir. Ayıq başla bunu edə bilməyəcəyini anlayıb, narkotik vasitə heroin alıb qəbul edib. Baltanı götürüb meydi bir neçə yerə bölüb. Bağ evinin arxasında, köllü ərazidə, mişar daşı ilə hörülmüş hasar və karyerin arasında salafana yığdığı hissələri bastırıb. Deməli, bu şey bağın açarını iki təhvil verməliyəm. Hansı aylar açardı, hansı idi? Mart idi, aprel idi. 2017-nin də? Bəli. Uca yay gəlir, sezon gəlirdi, ona görə məcburu verməliydim. Belə 150 manata səhvələmsə kiray pulu verirdi. Qış aylarında da verirdim kiray pulu? Qış aylarında elə kiray pulu verirdi, 150 manat. Yayda bahadır. Uca qaytarmalıyam, onda məcbur qaldım, gəldim. Açılı ifadəmdə də göstərmişəm, gerayını aldım. Ki ürəkli oldum, həm də iyi bir əsis eləmiyim. Mən istifadə edən olmuşum, iki dəfə cəmiyi iynəmişim. Gəldim burada, biraz iynədim, çıxartdım o. Çıxartdım o, qoydum bura. Ondan əvvəl nə gətirmişsin özünə? Özünə heç nə gətirməmişim. Təfici alət nə fəkul yox? Özümlə bura heç nə gətirməmişim. Mən bilirdim buradan, yəni bıçaq var evin içində, evdə. Balta da ki, buradan tapmaq asan bir şey. Zaha fikirləşirdim ki, olmaz. Baltaya mən heç ağlıma gəlmirdi, mən fikirləşirdim ki, hələ bıçağımın əlini eləyərəm. Saldım bura, ayaq yoluna saldım. Bu formada yazdım, bu formada burada uzatdım. Başı bu tərəfə olmalı, bu formada uzatdım. Paketdə? Ana paketdə.
Bir paketi burada başladım aslında. Açtım gördüm onu. Bu tam sürmemişti. Leyla bir büzüşmüştü. Yine de üreyemedim yakaladım. Geldim bir yarım saat belki de 40 dakika oturdum. Risk elemedim. Üreyim geldim. Gittim de neyse başa düştüm ki bu açara para vermeliyim. Bunu da çıkartmışam bu burada kalmamı. Şey yok. Gittim biraz da iğnedim o şey narkotik. Var oğlum anam ama bunlar balaca pisar. Ben böyle pisar bakıyordum. Yani burada indi havası da hemen pisar yoktu. Ne zaman pisar? Yeşil pisarıydı böyle. Bir iki yerinden istedim orayla kesin pisarla. Gördüm yok bu pisarla kesmeyi çetin. Balta götürdüm. Baltanı nereden getirdin? Baltanı ya bu hayatını tapdım ya o hayatta. Ama değil adımda çoğu hayatı keçmişti. Bilmiyorum oradan tapabildim, tapabilmiyorum. Hansı yolla geçmiştin? Oraya buradan çıkmıştım. Orada bu. Üstüne tutulamıştım. 3-4 yere ayırdım tahmini. Koydum kloka, hava karalmıştı. Neçe bağlamayı yığdın? Bir bağlamayla yaparmışam yani bir tane kloka. Orada boşaltmışam, kaydıp hemen kloka geldim. Neçe defa gittin yani? 3-4 defa tahmini gittim ya. Əlinin evini satandan 2 gün sonra 7000 manata Mercedes markalı avtomobili Sumqayıt şəhərindəki notariat kontorda anasının adına rəsmiləşdirməklə alıb. Məhkəmə iclasında Fuad Mustafayev qəsdən adam öldürmə ittihamı ilə özünü təqsirli bilməyib. Zərər çəkmiş şəxsin hüquqi varisi Sevda Rəsulova təqsirləndirilən şəxsə ağır cəza təyin edilməsini xahiş edib. Məhkəmə Mustafayevin Rəsulovu öldürməməsi barədə ifadəsini, iş materiallarına uyğun olmadığını, müdafiə məqsədi ilə uydurulmuş xüsusatlar kimi qiymətləndirib və inandırıcı hesab etməyib. Məhkəmə Fuad Mustafayevin Cinayət Məcəlləsinin 120.2.5-ci tamah məqsədi ilə qəsdən adam öldürmə, 178.2.1-ci və 2.4-cü dələduzluq, qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən xeyli miqdarda ziyan vurmaqla törədildiyi maddələrində nəzərdə tutulan əməlləri törətməsini, əməlində cinayət tərkibinin olmasını, bununla da təqsirliliyini tam sübuta yetirilmiş hesab edib. 2020-ci il oktyabrın 20-sində Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Fuad Mustafayev cəzasının ilk 3 ilini həbsxanada qalan hissəsini ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 19 il müddətinə azadlıqdan məhrum olunub.